Dostlar, deməli Astradan bir dostumuz var, adı Nurlandır. Mən bu insanla tanış olandan demək ki, mənim evimdən bal əski olmur. Hər zaman mənə ovala balları gətirir. Dünən də gətirib bax, süzülmüş bal. Daha sonra ən çox sevdiyim bilirsiniz nədir? Orada ballar bir-birindən fərqli. Səhifəni etiketləyəcəm, görəcəksiniz. Ən sevdiyim bal bax budur. Təbii protein. Tərkibinə baxın. Bunu 6 ay saxlayır. Bəsdir ki və bizə daha da təsir etsin. Çünki bunu sırazın içinə qoyub versələr, o sənə təsir olmaz. Və ən özəl bilirsiniz nədir? Bu gün mən elə bir şey gətirib ki, onu mənə ver. Buna bax. Dedim bunu sizə təqdim edeyim. Görün nə boydadır. Şanıt da. Nurlan, çox sağ ol, minnətdaram. Dostlar, sizə də təbii bal lazım olsa, mütləq Nurlana müraciət edin. Nurlan həqiqətən zəhmət düşürəm, mən sizə bal gətirmişəm, hardasınız? Hələ buna bax. Qaymaq bal və digər-digər ballar var. Səhifəni etiketləyirəm. Mütləq sizə sifariş edin. Nurlana dəstək olun.